Azərbaycan Rusiyaya gedən turistlərin sayına görə ilk beşliyə daxil olub. Turstat Turistik Agentliyi 2016-cı ilin birinci rübündə Rusiyaya gedən turistlərin sayını təhlil edib. Azərbaycandan Rusiyaya 2016-cı ilin ilk 3 ayı ərzində 160 min turistik səfər olub. İlk onluğu isə bu ölkələr daxil olub. Ukrayna, Qazaxıstan, Polşa, Finlandiya, Azərbaycan, Monqolistan, Abxaziya, Çin, Estoniya və Ermənistan. Eyni zamanda Rusiyaya edilən turistik səfərlər 29% azalıb.